Bakıya qar yağacaq, ölkə ərazisində hava pisləşəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, fevralın 17-sində Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Fevralın 17-si axşam və 18-sində yağışın fasilələrlə surul qar, qara keçəcəyi ehtimalı var. Şimal qərb küləyi əsəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-10 dərəcə aşağı düşəcək. Fevralın 17-si axşam və 18-si səhər 0 dərəcəyə yaxın olacaq. Fevralın 17-si Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq 19-cu səhərədək ölkə ərazisində hava şəraitinin dəyişəcəyi, ara bir yağıntılı olacağı, qar yağacağı, əsasən dağlıq və dağ ətəyi rayonlarda intensiv güclü olacağı gözlənilir. Qərb küləyi əsəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-10 dərəcə aşağı inəcək. Dağlıq və dağ ətəyi rayonlarda yolların buz bağlayacağı fevralın 17-sində çoğunlaşacağı ehtimalı var.